Başda oxumağa. Qədim Misir tarixinə aid deyil. A. Quldarlıq münasibətlərinin mövcud olması, çoxalıqlı mövcud olması, əhalinin təbəqələrə bölünməsi, dambadan istifadə edilməsi, pilləli məbədlərin inşa edilməsi. Burada Zidda Məmə əhalinin təbəqələrə bölünməsi yox idi orada. Qədim Misir tarixinə aid deyil. Quldarlıq münasibətlərinin mövcud olması. Qədim Misir ictimai quruluşu, quldarlıq quruluşu idi. Qədim Misirdə çoxallıqlıq mövcud idi. Əhali təbəqələrə bölünürdü. Dambadan istifadə edilirdi. Pilləli məbədlərin inşa edilməsi, yəni 3, 5, 7 mərtəbəli pilləli məbədlərin inşa edilməsi Şumerlərə aiddir. Yəni Misirlərə aid deyil. Cavabımız olacaq Y variantı. İkinci sualı oxu. Misir'de şeyler məbədlər pil ha onlar şey daha müəllimə neydi adı pilləli Pilləkən formasında idi, amma pilləli məbəd deyildi. Pilləli məbəd deyəndə 3, 5, 7 ha o mərtəbəli məbəd Şumer zikkuratlarını nəzərdə tutur. İkinci Ramzes ha aid olanları seçin. ha ikinci Ramzes'e ait olanları deyir ki, əyanlar mövqeyi onun dövründə əyanlar mövqeyi iki, onun dövründə möhkəmlənmişdi. Ondan sonra ilk dəfə olaraq gizli qaya altı Sərdabələ dəfn olmuşdu. Saraylar məbədlərə tikilmişdi. Hetlərə qarşı mübarizə aparmışdı. Suriya və Finikiyanı ilk dəfə ələ keçirmişdi. Cavabı. Mama, Finikiya və Suriya ikinci Ramzesin dövründə Misrin hakimiyyəti altına keçir, amma bu ilk dəfə olmur. Aha, ona görə 5 çıxırıq sonra. Ondan sonra başqa nə deyir? Saraylar və məbədlər tikilmişdir. Saraylar və məbədlər 24 metrlik heykəl kimə qoyulmuşdu? Ya da. ikinci Ramiz ise. Bəli, onda saraylar və məbədlər tikdirmişdi. Götürürük. Sonra kimlərə qarşı mübarizə aparıb? Etlere karşı. Hitlərə qarşı mübarizə apardı və Kadeş müqaviləsini imzaladı. Şimali Suriya Hitlərə, Cənubi Suriya isə Misirə keçdi. Cavab olacaq 3, 4 və D variantı. Aid olanları seçirik. Üçüncü sualı oxu. Nil vadisindəki tayfalar öz arasında birləşərək yaratdığı birliklər adlanırdı. Necə adlanır? Nomadlanır, düzdür. Aferin. Dördüncü sual oxu. Mətnə səsən doğru fikirləri müəyyən edin. Eramızdan əvvəl ikinci minilliklərdə Misir hərbi siyasi gücünə və ərazisinə görə ən qüdrətli və böyük dövlət olmuş imperiyaya çevrilmişdi. İşğal olunmuş ölkələr Misir müxtəlif sərvətlərlə təmin edildi. Nubiyadan Misirə qızıl, Suriyadan Fələstinə mis, Efiopiyadan və Finikiyadan tikinti üçün ağac gətirilirdi. Qədim Misir dövləti işğalçılıq müharibələri aparmışdı. Qədim Misir dövləti tarixində ilk imperiya olmuşdu. Qədim Misirdə tez-tez qonşu dövlətlərə hücumlar məruz qaldı. Misir qonşu ölkələrə geniş ticarət əlaqələri saxlayırdı. Həm qədim Misir tez-tez qonşu dövlətlərin hücumuna məruz qaldı. Bu düzdür. Bax, ikinci minillikdə Misir hərbi siyasi gücünə, ərazisinə görə ən qüdrətli və böyük dövlət olmuşdu. Birinci Tutmos, üçüncü Tutmos, ikinci Ramzesin dövründə bu dövrdə imperiyaya çevrilmişdi. İşğal olmuş ölkələrdən Misirə müxtəlif sərvətlər gəlirdi. Yəni, işğalçılıq yürüyüşü aparmışdı. Misir özü işğalçılıq yürüyüşü aparmışdı. Burada qədim Misir dövləti İşğalçılıq müharibələri aparmışdır. Biri götürəcəksən.
Sonra qədim Misir Qədim dövləti Misir tarixdə dövləti tarixdə ilk ilk imperiya imperiya olmuş. Ha, bu da düzdür. olmuşdur. Bu səhvdir. Tarixdə ilk imperiya Nə olmamışdır. Tarixdə ilk imperiya dedik ki, eradan əvvəl 24-cü əsrdə Akkadların başçısı Sarqon Şumer şəhər dövlətlərini işğal edir və dünya tarixində ilk imperiyanı yaradır. Sarqon hanı? Mesopotamiyanın şimalını, cənubunu ələ keçirir. Dünya tarixində ilk imperiyanı yaradır. Kim? Mən Sarqon. onu Hansı Sarqon? bir Akkad hökmdarı Sarqon. Akkad. Deməli, bu Hmm. ilk imperiya sözü səhvdir. 24-cü əsr, Aytac, 3-cü minillikdir. Dünya tarixində ilk imperiya 3-cü minillikdə qoyulub, 24-cü əsrdə. Amma bu Misir isə 2-ci minillikdir, 2-ci minillik. Ona görə ilk imperiya olmuşdur, səhvdir. İkini götürmürük. Qədim Misir tez-tez qonşu dövlətlərin hücumuna məruz qalmışdır, səhvdir. 2-ci minillikdə özü yürüyüş eləyib, ona görə 3-ü götürmürük. Misir qonşu ölkələrlə geniş ticarət əlaqələri saxlayırdı. Bəli, bu ticarət əlaqələri də var. Cavab olacaq 1, 4, B variantı. Aha, indi sualı ver. Ben bir şey dayam size hayatınızı bilgilerinizin de ciddi. Beşinci sual oxuyaq. Eramızdan evvel 3. minilikte Şumer'in tarihine ait değil. Şehir devletlerinin Lugal tarafından idaresi. Ben 3. minilikte şehir devletleri Lugallar Deyir idare ki, etmirdi. 3. Aha. minillikdə Şumerlərin tarixinə aid değil. Aid değil. Aid olmayanı götürəcəksən. Aid olmayan. Hansıdır? Bütün variantları oxu və aid olmayanı seç. Şumer dövlətlərinin Luqal tərəfindən idarə edilməz. Şumerin miqyasının kəşfi bu düzdür. 3-cü əsrdə ixtira olmuşdu. Cənubi Mesopotamiyada məskunlaşmaları, Zükut adlanan pillərin məbədlərin inşası, şəhər dövlətləri arasında mübarizənin baş verməsi. Səncə hansı Deməli, variantdır? Hansı variant olacaq? məncə Y variantı şəhər dövlətləri arasında yox, zikurat adlanan pillərin məbədlərin inşası. Yox. Cavab olacaq Cənubi Mesopotamiyada məskunlaşmaları. Nəyə görə? Çünki Şumerlər eradan əvvəl 7-ci, 6-cı minilliklərdə deməli Mesopotamiyaya gəlib köç eləyirlər. Mərkəzi Asiya və Altay dağlarının ətəklərinə. 7-ci, 6-cı minillikdə Mesopotamiyanın cənubuna köçürlər. Mesopotamiyada Yunan dilində iki çayrası deməkdir. Mesopotamiyanın cənubu Şumerlər ölkəsi adlanır. Yəni bunların Mesopotamiyanın Şumerlər yerli əhalisi deyil, gəlmə əhalisidir. Eradan əvvəl 7-6-cı əsrdə gəlib Cənubi Mesopotamiyada məskunlaşıblar. 3-cü minillikdə yox. Şəhər dövlətlərinə Lugal tərəfindən idarə edilməsi doğrudur. Müharibə zamanı şəhər əhalisi hərbi başçı seçirdi. Sonralar şəhərlər arasında müharibələr artır və hərbi başçılar hökmdara çevrilməsinə bu da səbəb olur. Hərbi başçı da daha sonra Şumer şəhər dövlətlərində hökmdar meydana gəlir və o da Ensi yaxud da Lugal adlanır. Bu da 3-cü minillikdir. Şumerdə mıx yazının kəşfi eradan əvvəl 3-cü minilliyin əvvəlləridir. Zikurat adlanan pilləli məbədin inşası 3-cü minillikdir. Şəhər dövlətləri arasında mübarizələrin baş verməsi 3-cü minillikdir. Deməli, sən burada yadında nəyi saxlayırsan? Şumerlərdə eradan əvvəl 7-6-cı minillikdə Şumerlərin bura gəlməsi, Mesopotamiyaya məskən salmaları 7-6-dır. Şumerlərin ilk şəhərləri meydana gəlməsi 4-cü minillikdir. Təkərin ixtira edilməsi 4-cü minillikdir. Sonra
Eradan əvvəl 4-cü minilliyin sonunda Şumer şəhər dövlətinin meydana gəlməsi. Deməli, şəhər meydana gəlib 4-cü minillikdə, şəhər dövləti meydana gəlib 4-cü minilliyin sonunda. Qalan nə varsa, hamısını 3-cü minillik götürəcəksən. Yəni, Şumerlərdə mixi yazı, cil lövhə üzərində xəritə, sonra Sarqonun gəlib Şumer şəhər dövlətlərini işğal etməsi, Şumerlərin öz aralarındakı mübarizələr, sonra Şumerlərdə istifadə olunmuş dağma oyunu, qalan nə varsa 3-cü minillikdir. Dediyim kimi, bura məskunlaşmaları, şəhərin meydana gəlməsi, təkərin ixtira edilməsi və Şumer şəhər dövlətinin yaranması 4-cü minillik götürüləcək, yəni 3-cü minillik yox. Qalan nə varsa 3-cü minillikdir. Yadında saxlaya Anam, onu sen bir de okuyarım işte sonlar yazı hamsını. bilərsən. 6-cı sualda deyir ki, mixi yazını Şumerlərdən mənimsəmişdi. Aha, Şumerlərdə mixi yazı dedik ki, eradan əvvəl 3-cü minilliyin əvvəlində yarandı. Və kimlər mənimsədi mixi yazını? Bunu Akkadlar, Asurlar, bir de Babiller. Aha, indi seçək görək Akkad, Babil, Asurhanı. Akkad, Babil və Asur. 1, 3, 5, C variantı. 7-ci sualı oxu. Məntiqar zı tamamlayan sarsaqlar üsyanı 1804-cü ildə başlamışdı. Mənim 20 il davam eləmişdi. Ondan sonra Xan sülaləsinin devrilməsi. Sonra o da Üçüncü Eradan əvvəl əsrdə. 3-cü əsrin əvvəlidir. Deməli, nə olur? Nəticədə nə olur? Sarı-sarıqlar üsyanı, Xan sülaləsinin devrilməsi və daha sonra nə olur? Qırmızı başlılar üsyanı. Yox, Qırmızı Qaşlar üsyanı yox. Qırmızı Qaşlar üsyanı birinci əsrdə. Sarı-sarıqlar üsyanı ikinci əsrdə. 184, ikinci əsr. Deməli, Çində quldarlıq quruluşu dağılır. Sarı-sarıqlar üsyanı, daha sonra Xan sülaləsinin devrilməsi, nəticədə də Çində quldarlıq quruluşu dağılır, feodalizm yaranır. Axı demişdik, Asiyada feodalizm 3-cü əsrdə yaranmışdı, Avropada isə 5-ci əsrdə yaranmışdı. Ha, başa düşdüm. Yadındadır. Deməli, Sin sülaləsinin hakimiyyətə gəlməsi neçənci ildə eradan əvvəl? Ben de dedi, sen de Sin son. sülaləsinin hakimiyyətə gəlməsi. B variantında yazılıb. Sin sülaləsinin hakimiyyətə gəlməsi. Ha, ben de. Neçənci il? Sesler arasında ben 314'te büyük Çin seçilir. Sin Şi Huang 5 özünü nə vaxt Sin imperatoru adlandırır? Birinci Sin imperatoru. Eramızdan 321. ildə ama. Bəli, düzdür. 221. ildə. Doğrudur. Qırmızı Qaşlar üsyanı nə vaxt başlayır? Yok. O, İkinci yüzyıl işte. Mənim. Yox, birinci əsrdə, bayaq dediyim kimi, birinci əsrdə. Belə də yadda saxlaya bilərsən. Qırmızı Qaşlar üsyanı 18-ci ildədir. 18. Sarı Sarıqlar üsyanı isə 184-cü ildədir. Bir dənə bura 4 atırsan, olur Sarı Sarıqlar üsyanı. Hun dövləti iki hissəyə parçalanması neçənci ildir? Hun dövlətinin iki yerə parçalanması. Böyük Hun dövləti. Teoman Tanhu, Mete Tanhu, yadına düşdü o dərs. Hun dövləti. Ben bir yazma düştüm. Neçənci il ola bilər? Ben Yok, o İran'ın sınavı Eramızdan əvvəl düzdür. Neçənci il olacaq? 50 50, yok, 58-ci ildə. Çin 60. dövləti vahid halda birləşdirildi. Kim tərəfindən vahid dövlət olmağı? Kimin dövrüdür? Ha, Sin Şi Tamam, Huang'dır. ama Düzdür. bir Sin adımız sülaləsinin kıza. dövrüdür. Deməli, vahid dövlət olması Sin sülaləsinin dövrüdür. Vahid xalqa çevrilməsi isə Xan sülaləsinin dövrüdür. O da Sin Şi Huang'ın dövrü. 221-ci il. Deməli, cavab olacaq 7-də A variantı. Çində quldarlık quruluşu dağıldı. 8-ci sualı oxuyaq. Uygun olmayan varyantı seçsin müəyyən edin de.
Damba suvarma kanalı idi. Mehmet Saatiler Ali Memur idi. Bu da düzdü. Şahmat 4 növ qoşun oyunuydu. Bu da düzdü. Radələr tayfa başçıları. Ben bu da düzdü. Hieroqraf yazım müqəddəs işarələr değildi de. O yazı növüydü. Cevabında ne olacak burada? Ne var ya? Deməli, raziler tayfa başçılarda düzdür. Uyğun olmayanı seçirik. Biz səhvi axtarırıq. Bu düzdür. Çatilər ali məmurdu. Fironun ən yaxın adamları köməkçisiydi. Damba suvarma kanalı deyil. Damba elə bir şadufdu suvarma kanalı. Ha, şadufdu. Damba səddi. Bu Nil çayı aşanda, daşanda damba tikirdilər ki, daşqının qarşısını alsın. Bu damba o idi. Düzgün olmayan budur. Şahmat dörd növ qoşun oyunudur. Şahmatın vətəni də Hindistandır. Heroqlif yazı müqəddəs işarələrdir. Heroqlif yazısı dedik ki, bir Misirdə var. Eradan əvvəl ikinci minillikdə Çində var. Və Manna dövlətində heroqlif yazısı var. Cavab oldu 8-də C variantı. 9-u oxu. Qədim Çində mövcud olmamışdı. Mən baxan kimi elə bilinir şadufdur. Qədim Çində mövcud olmamışdır. Bəli, Şaduf. Şahıs istehsalı, deməli, Şahıs istehsalı Xan sülaləsinin dövründədir. Dəqiq təqvim Çində mövcud olub. Konfutsi təlimi İradan əvvəl 6-cı, 5-ci əsrdə yaranıb. Konfutsi təlimi Sin sülaləsi rədd etmişdi, Xan sülaləsi qəbul etmişdi. İpək Qəbul istehsalı da Çində var idi və imperatorun əmrləri ora qeyd olunurdu. 10-cu sual. Xronoloji ardıcılığını müəyyən edin. Böyük Çin dövlətinin şərq və qərb hissələrində parçalanması. Böyük Hun Bu dövlətinin ilk dəfə parçalanması neçənci ildə olur? Eradan əvvəl? ikinci minilliklərdə Yox. Böyük Hun dövlətinin ilk dəfə parçalanması eradan əvvəl 58'di. Böyük Hun ha. dövlətinin ilk dəfə parçalanması eradan əvvəl 58, həmçinin Böyük Hun dövlətinin sükutu da eradan əvvəl 58-ci ildədir. Ben bir Manna dakika sükutu dayanamam. Bir dakika olar. Bir dakika çağırırlar. Maurya sülaləsinin süquta uğradılması 180-ci ildədir, eradan əvvəl. Sonra sarı sarıqlar üsyanının baş verməsi 184-dür, bu bizim eradadır. Çinlilərin qərb Hunları üzərində hücumu eradan əvvəl Mən 36. bir dakika, mən bir dakika dayanım. Yaxşı. Ayda bir dəqiqəlik dayandırım. Altdan dayandırırdılar. Yadımdan da çıxıb. Hə, kaydı duraklat. Deməli, Böyük Hun dövlətinin ilk dəfə parçalanması eradan əvvəl 58, Maurya sülaləsinin süquta uğradılması eradan Yüksek. əvvəl 180, Sarı Sarıqlar üsyan baş verməsi bizim İran 84. 84'dü. Çinlilerin Qərb Hunlarının üzerine hücumu eradan əvvəl 36. 36. Deməli, birinci eradan əvvəlnə başlayırıq. 58'i qoyuruq. Sonra, yox, birinci 180 38. qoyuruq. Böyük rəqəmi qoyuruq. 2. Birinci 2 yazılacaq. Daha sonra 58 yazılacaq. Böyük rəqəm 1. Sonra 36 gəlir. 4. 2. 1. 4. Axırda da 3. Cavab olacaq. C variantı 2, 1, 4, 3. Başa düşdün. Eradan əvvəl gələndə böyük rəqəmdən kiçik rəqəmə doğru sıralayırıq.